istəyirsən bəlkə bugün Yuri Sezarın şərəfinə Sezar salatı hazırlayasan, nə deyirsən? Əlbəttə ki, canım həyat yoldaşım. Sən istə, mən hazırlayaram. İlk öncə Sezar salatımızın sosunu hazırlayırıq. 100 ml zeytun yağımızı əlavə edirik. 2 ədəd yumurta sarısını əlavə edirik. 2 diş sarımsaq. Məndə parmesan pendiri olmadığı üçün 2 dilim Holland pendirindən istifadə edirəm. 1 çay qaşığı ucunda xardal əlavə edirik. 1 xörək qaşığından biraz çox kilkə balıq əlavə edirik. Siz sadəsindən istifadə edə bilərsiniz. 2 xörək qaşığı qədər limon suyu əlavə edirik. Duz və qara istirtdə əlavə edib blenderdən keçiririk. Olmazsa olmaz toyuğumuzu marinad edirik. Duz, qara istiot, paprika, azca üzərinə yağ gəzdirib əllə qarışdırırıq. Sıxarımızın üzərinə duz, istiot və azca yağ əlavə edib qızardırıq. Salatımızın hər bir şey hazırdır. İndi isə servis edirik. Amma Mia, həqiqətən çox super alınıb. Çox sağ ol. Əllərinə sağlıq. Səncə necə? Xoş olsun. Super. Sizlər də mütləq hazırlayın.